Mənim ən böyük arzum ata kimi qəhrəman olmaq. Atamdan fəxr edirəm. Mənim atam mənim ən böyük qəhrəmanımdır. Aprel döyüşləri oldu, ondan sonra 2020-də Böyük Vətən müharibəsi oldu. Mənim atam vətən uğrunda şəhid oldu. İstəməzdim belə olsun. Amma bilirəm ki, şəhidlik zirvəsi çox gözəl bir zirvədir. Şəhidlik zirvəsi hamıya qismət olmur, amma mənim atama qismət oldu. İnsanlar Allahın xoşuna gələndə Allah gözəl insanları öz yanında yaşadır. Həmçinin mənim də atam gözəl insandır. O bizlə vaxt keçirərdi, velosiped sürməyə çıxardardı, ad günümüzdə yadımızda olardı. Atamın işdən gəlməyini gözləyərdik hər gün. Atam üçün darıxırdı. Çox gülərimiz idi, amma biz onu çox görmürdük. Gecələr gəlirdi bəzən, onu da heç görmürdük. Qardaşım oyanmırdı. Mən oyanırdım amma. Məsəl üçün, ad günündə heç bizim yanımızda olmurdu. Ona görə biz onu tort eləyirdik və çəkib atırdıq ona. Bir yerdə şəmə üfürmüş kimi olurduq. Atama aid rəsim çəkmişdim. Ona aid diplom qazandım və atam yuxuma girdi, çox sevindi. Dedi ki, aferin sənə. Atam üçün darıxmamalıyam. Atam üçün darıxsam, atam pis olar. Mən böyüyəndə diş həkimi olmaq istəyirəm. Atam dedi, böyüyəndə diş həkimi ol, birinci mənim dişlərimi düzəlt. Mən bu patanla böyüyəndə uçuşa gedəcəm, böyük pilot olacam. Həm jurnalist olmaq istəyirəm. Mənim adım Sevgidir, bütün uşaqlara sevgi göndərəm. Mən böyüyəndə hamını sağ atmaq istəyirəm. İstəyirəm ki, hamı mənə güvənsin. Mənim arzum həkim olmaqdır, çünki həkimlik çox qəşəkdir. Böyüyəndə mən pilot olacam, çünki ata deyirdi ki, sən böyüyəndə pilota yazdıracam, həm də ki, hərbiçi olacaqsan, hərbiçi pilot. Mən ona görə hərbiçi olmaq istəyirəm ki, onların etdiyi peşədən, onların formalarına, xoşum gəlirdi. Buradan şəhid uşaqlarına səslənirəm ki, pis olmasa bizim atalarımız cənnətdədir. Səbirli olsunlar, gələcəkdə böyük peşə sahibi olsunlar. Mən fəxr edirəm ki, belə bir qəhrəmanın qızıyam, şəhidin qızıyam. Ondan fəxr edirəm. Fəxr edirəm ki, o mənim atamdır. Atamla mən qürur duyuram. Biz tək deyilik. Bizim arxamızda bütün Azərbaycan var. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız. Səndən ötürü qan tökməyə cümlə qadiliz. Üç rəngi bayrağımdan məsub yaşa. Üç rəngi bayrağımdan məsub yaşa.